Şirvan sakininden külli miqdarda narkotik maddə aşkar edilərək götürülüb. TV8-in Şirvan bürosuna Daxili İşlər Nazirinin mətbuat xidmətinin Şirvan regional qrupundan məlumat verilib. Belə ki, Şirvan şəhər polis şöbəsinin narkotiklə mübarizə qrupunun əməkdaşları tərəfindən keçirilən uğurlu əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən şəhər sakini əvvəllər məhkum olunmuş 32 yaşlı Ervin Abdüləzizov saxlanılıb. Onun üzərinə baxış zamanı ümumi çəkisi 3 qram narkotik vasitə olan qurdulmuş marixuana aşkar edərək götürülüb. Əməliyyat tədbirinin davamı olaraq Ervin Abdüləzizova məxsus mağazaya baxış keçirilən zaman oradan 864 qram marixuana aşkar edilib. Ervin Elxanoğlu Şirvan Şəhər Polis Şöbəsinin əməkdaşları tərəfindən 11 fevral 2019-cu il tarixdə 1 may küçəsində yaxalanaraq Şirvan Şəhər Polis Şöbəsinə gətirilmişdir. Onun üzərində aparılan şəxsi axtarış zamanı onun üzərindən bir ədəd kibrit qutusunda 2,18 qram çəkidə olan, narkotik vasitə olan qurdulmuş marixuana aşkarlanaraq götürülmüşdür. Şübhəli şəxsin işlətdiyi dükanda da eyni tərkibli maddədən olması ehtimalı olduğundan tərəfimizdən təxirə salınmaz axtarış qərarı ilə onun 1 may küçəsində yerləşən ərzaq malları dükanına axtarış keçirilmişdir. Axtarış nəticəsində həmin dükanda 864,157 qram bitki mənşəli kütlələr tərkibində olan narkotik vasitə, yəni qurudulmuş marixuana aşkarlanaraq götürülmüşdür. Eyni zamanda bu barədə cinayət işi başlanılmış və Abdüləzizov Elvin Elxanoğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 234.4.3-cü maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb edilmişdir. Bundan sonra Şirvan Şəhər Məhkəməsi tərəfindən təqsirləndirilən şəxs Abdüləzizov Elvin Elxanoğlu barəsində 4 ay həbs qəti imkan tədbiri seçilmişdir.